Azərbaycan toylarının birində növbəti dəfə tort kəsmə biabırçılığı baş verib. Toylardan birində tort kəsmə mərasimində bəy kobudluq edib. Gəlin bəyə tortdan kəsilmiş hissəsini vermək istəyərkən təzə bəy əsəbləşib. Hadisənin video görüntüsü sosial şəbəkədə sürətlə yayılaraq bəy qınalıb. Qeyd edək ki, bir neçə dəfə də tort kəsmə mərasimində oxşar hadisələr olur. Toylarda qərbdən gələn adət-ənənə bir çox bəylərimizi qane etmir. Belə xırda anlaşılmazlıqlardan ailələr ilk gündən dağılmağa start verir. Bir müddət əvvəl xəbər verdiyimiz hadisədə də bəy tort kəsmə mərasimində gəlinə qarşı kobudluq etmişdi. Daha sonra cütlüyün boşanma xəbəri yayılmışdı.